Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev və Birinci xanım Mehriban Əliyeva yanvarın 20-sində Ümumxalq Üzün günündə Şəhidlər Xiyabanında 20 yanvar şəhidlərinin xatirəsini yad ediblər. Dövlət başçısı Əbədi Məşəl Abidəsinin önünə əşil qoyub. Müdafiə Nazirliyinin əlahiddə nümunəvi hərbi orkestrinin ifasında Azərbaycan Respublikasının dövlət himni səslənib. Dövlət və hökumət rəsmiləri, respublikamızdakı dini icmaların başçıları, xarici ölkələrin Azərbaycandakı səfirləri, beynəlxalq təşkilatların nümayəndələri də şəhidlərin əziz xatirəsini yad ediblər. Şəhidlər xiyabanının ziyarət olunması mərasimində Başnazir Artur Rəsizadə, Milli Məclisin sədri Oktay Əsədov, Prezident Administrasiyasının rəhbəri Ramiz Mehdiyev də iştirak ediblər.